Salam əziz izləyicilər. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk sistem liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz Hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərinin yetişdirilməsi bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Biz 21-ci əsr dünyasının elm və texnologiya sahəsindəki inkişaf və marağını nəzərə alaraq profil kimi texnologiya və mühəndisliyi seçdik. Biz öz hədəf konseptimizlə Azərbaycan özəl təhsil sistemində bir ilkə imza atmağı qarşımıza hədəf qoyduq. Biz elmi əzbərləyərək yox, toxunaraq öyrədirik. Çünki biz bir STEM liseyiyik. İndiki mövzumuzda, indiki bitmiş zamanı, the present perfect tense davam edirik izah etməyə. Keçən dərsimizdə başlamışdıq və bu dərsimizdə indiki bitmiş zamanı yekunlaşdıracağıq. Deməli, indiki bitmiş zaman vurğuladıq ki, bitməmiş zaman daxilində hər hansı olay ya da ki, hərəkətin bitməsi və indiyə sirayət etməsi, yəni nəticəsi göz qabağında olması deməkdir. Yəni keçmişdə bitmiş hər hansı bir olayın nəticəsinin indiyə yansıması, indiyə təsir etməsi kimi bilinən bir zaman dilimidir. Əgər indiki bitmiş zamanı biz zaman oxu üzərində göstərməli olsaq, bizim bir zaman oxumuz olsa və həmən zaman oxunda biz zamanları bəsit bir formada ifadə edəsi olsaq əgər, aydın məsələdir ki, yəni gələcəyə aid olan oxumuzun yəni irəlisi belə deyək, gələcək zamandır. Hal-hazırda indi baş verən hərəkətləri izah etmək üçün danışmışdıq indiki davam edici zaman və indidən əvvəlki zaman dilimi isə keçmiş sadə zamandır. Yəni bu üç əsas zaman oxumuzda asanlıqla ifadə olunur. Bəs indiki bitmiş zaman nədir? Biz deyirik ki, keçmişdə olan hər hansı bir olayın indiyə təsiri, indiyə yansıması. Məsələn, bir dənə cümlə desək əgər, deməli, I fell down yesterday and I have broken my arm. Mən yıxılmışam. Deyək ki, yıxıldım. Ya da onun mürəkkəb cümlənin bir hissəsini ifadə edə bilərik. I have broken my leg or my arm, etc. It's not problem. Deməli, mən qolumu sındırmışam. Yəni, keçmişdə baş vermiş hər hansı bir olayın indiyə təsiri nədir? So, I can't play football. Beləliklə, mən futbol oynaya bilmirəm. Deməli, keçmişdə baş vermiş mənim bir yıxılma, düşmə, hər hansı bir yaşadığım problem indiyə necə təsir edib? İndiyə mənim hər hansı bir oyunu oynaya bilməməyim ya da yaza bilməməyim, qolumu sındırmışam, yazı bilmirəm. Yəni, mən keçmişdə bu əsnada bir hadisə yaşadım və o olayın nəticəsi indiyə təzahür edir və indi göz qabağındadır. Yəni, keçmişdə yaşanılan bir olay indiyə təzahür edirsə, o indiki bitmiş zamandır. Yəni, indi ilə keçmişin bir mənada bir əlaqəsidir, kontaktıdır indiki bitmiş zaman.
The present perfect tense bitmemiş zaman diliminə aid olan bəzi sözlərlə, bəzi zaman bildirən ifadələrlə istifadə oluna bilər. Bu bitməmiş zamana aid olan sözlər nədir? Məsələn, today, bugün, this week, bu həftə, this month, bu ay, this year, this morning, etc., this year. Deməli, bu ifadələr bitməmiş zaman kateqoriyasına aiddir. Yəni, bitməmiş bir zaman dilimini ifadə edir Azərbaycan dilində tərcümədə. Məsələn, buna bir nümunə versək, I haven't seen him this week. Mən bu həftə onu görməmişim. Yəni, bu həftə ilə bitməyib və mənim onu görməməyim hələ də davam edir. Yəni, bitməmiş bir zaman diliminə aid olan bir cümlədir. Biz vurğulamışdıq ki, bütün zamanları, yəni zaman mövzusuna aid olan testləri həm o cümləni tərcümə eləmək vasitəsilə, həm də belə deyək, zaman zərflərini öyrənməklə, əzbərləməklə tapmaq olur və bundan əvvəlki bütün mövzularımızda da biz bütün zamanlara aid olan zaman zərflərini demişdik. İndi isə gələk the present perfect tense, indiki bitmiş zamana aid olan zaman zərflərini. Birinci, just, indicə Azərbaycan dilində tərcümədə yenicə kimi tərcümə olunur. I have just eaten my meal. Mən elə yeməyimi indicə yemişəm, yenicə yemişəm. Already, artıq. I have already invited him. Mən artıq onu dəvət etmişəm kimi. Sadəcə olaraq bu zaman zərflərinin işlənmə yerinə diqqət eləmək lazımdır. Cümlədə ortada işlənir. Yet və so far. Hələ deməkdir. Yet, sual və inkar cümlələrində cümlənin sonunda istifadə olunur. Never, Azərbaycan dilində heç vaxt kimi tərcümə olunur. Ever, heç nə vaxtsa kimi tərcümə olunur. Deməli, for, üçün, since, done, then, bəri deməkdir. For a long time, bir müddətdir ki, uzun müddətdir ki, before, əvvəl, recently, in the last few days, son günlərdə, son zamanlarda, lately, eyni şəkildə son günlərdə, son vaxtlarda, yaxın günlərdə deməkdir. Bu zaman zərflərinə bir neçə nümunə verək. Həsən has just gone to school. Elə indicə o məktəbə gedib. I have already read this book. Mən bu kitabı artıq oxumuşam. Yet və so far zaman zərfləri yalnız inkar və sual cümlələrində istifadə olunur, vurğuladıq və cümlənin sonunda istifadə olunmalıdır. I haven't read this book yet. Mən hələ bu kitabı oxumamışam. Have you seen Paul recently? Deməli, recently də cümlənin sonunda istifadə olunur və son günlərdə, son zamanlarda kimi Azərbaycan dilində tərcümə olunur. Sən Paulu son günlərdə, son zamanlarda görmüsənmi? Never, heç vaxt və never'ın işləndiyi cümlələrdə diqqət eləmək lazımdır ki, onun işləndiyi cümlələrdə, yəni zaman artıq bitmiş olsun. I have never gone there. Mən hələ də ya da heç vaxt ora getməmişəm və inkarlıq bildirdiyi üçün hər zaman təsdiq olan cümlələrdə istifadə olunmalıdır. Ever heç deməkdir, yalnız sual və təsdiq cümlələrində istifadə olunur. Have you ever been to Bakı? Sən heç Bakıda olmusan mı? Abituriyentlərin çox çətinlik çəkdiyi, onların qarışdırdığı iki zaman zərfi var. Deməli, ingilis dilində the present perfect tense-ə aid. For və since. Bunların fərqi nədədir? Nədən ibarətdir? Onları öyrənmək lazımdır. Birincisi, for Azərbaycan dilində dır, ki kimi tərcümə olunur. Yəni, hər hansı bir proses nə qədər müddətdir davam edir, onu göstərir. Yəni, fordan sonra bir vaxt müddəti, zaman dilimi istifadə eləmək lazımdır. Məsələn, I have known her for 2 years. Mən onu 2 ildir ki tanıyıram. Ya da I have learned English for 2 months. Mən 2 aydır ki ingilis dili öyrənirəm. Nəticədə for
özünden sonra zaman dilimi, zaman müddəti, vaxt mənası ifadə edən bir söz və əvvəlcə işlətdiyimiz hərəkətin nə qədər zamandır davam etdiyini göstərən zaman zərfidir. Sins isə Azərbaycan dilinə belə deyək, dan-dən bəri kimi tərcümə olunur və hərəkətin başlandığı vaxtı belə deyək, vurğulamaq üçün istifadə olunan zaman zərfidir. Sinsin işlənmə yerinə diqqət etmək lazımdır. Yəni sins olan cümlələrdə hansı tərəfin indiki bitmiş zaman, hansı tərəfin keçmiş sadə zaman olduğuna diqqət eləmək lazımdır və sinsin olduğu cümlələrdə zamanların uzlaşması pozulur. Sins mürəkkəb cümlələri bir-birinə bağlayır və sinsin olduğu cümlədə bir indiki bitmiş zaman və keçmiş sadə zaman olur və bu da o deməkdir ki, zamanların uzlaşması pozulmuşdur. Sinsə aid bir nümunə versək, I have known her since 2007. Mən 2007-ci ildən bəri onu tanıyıram. Yəni, for-dan fərqi bu cümləni Azərbaycan dilində for-la, yəni üçün-lə versək, belə olur. Mən onu, deyək ki, 10 ildir ki, tanıyıram. Ancaq since olan cümlələrdə isə nisbətən dəqiq vaxt ifadə olunmalıdır. Mən 2007-dən bəri onu tanıyıram. Burada şərt deyil ki, since-dən sonra il ya da hər hansı konkret bir zaman olsun ya da ay olsun. Burada bir zaman dilimi də istifadə oluna bilər. Məsələn, bu cümləni belə dəyişə bilərik. I have known her since my childhood. Mən uşaqlığımdan bəri onu tanıyıram. Nəticə itibarilə, since hər hansı bir prosesin nə vaxtdan başlamasını göstərir. Məsələn, 2007-ci ildən bəri tanıyıram. Burada dəqiq bir vaxt vurğulandı. Uşaqlığımdan bəri tanıyıram. Burada da əslində müəyyən mənada bir dəqiq vaxt vurğulanır. Yəni, demək istədiyimiz, since-dən sonra dəqiq bir zaman dilimi istifadə olunacaq deyə belə bir qaydamız yoxdur. Sadəcə olaraq, hər hansı bir prosesin başladığı vaxtı göstərməlidir. Deməli, diqqət eləmək lazımdır. Since-dən sonra keçmiş sadə zaman istifadə olunsun. I have known her since I came to Baku. Since-in olduğu cümlələrdə vurğuladıq, zamanların uzlaşması pozulur və since-dən sonrakı boşluğa, əgər since-dən sonra sizdən boşluq qoyulub və feili təyin eləməyiniz soruşulursa, since-dən sonrakı boşluğa heç vaxt deməli, bitmiş zaman yazmırsınız. Hər zaman since-dən sonra past simple. I have known her since I came to Baku. Mən Bakıya gələndən bəri onu tanıyıram. The present perfect tense, indiki bitmiş zaman, zaman budaq cümlələrində since bağlayıcıdırsa, yəni burada since əgər bağlayıcı rolunda çıxış edirsə, keçmiş zamanın işlənməsi şərtdir. Burada cümlələr yerini dəyişsə belə, əsas olan odur ki, since-dən sonra olan boşluğu biz keçmiş zamanda doldura bilək və təyin eləyə bilək. Present perfect-də, indiki bitmiş zamanda, since və for-la işlənmiş cümlələrdə zaman zərflərinə adətən when-lə sual verilmir. Yəni, when-dən sonra belə də deyə bilərik ki, asan olsun sizin üçün. When-dən sonra have, has, yəni köməkçi feil kimi gələ bilməz ya da when-dən sonra bitmiş zaman işlədilmir. Onların sualı how long ya da ki since when sual düzəldən sözləri frazaları ilə düzəlir. Onlar da Azərbaycan dilinə when kimi konkret olaraq tərcümə edilmir. Yəni when nə zaman deməkdir və burada işin məntiqi nədir? Present perfect dedi ki, bitməmiş zaman diliminə aid olan sözləri də ya da keçmişdə bitmiş və nəticəsi indiyə aid olan feili hərəkəti izah edir. Burada how long ile istifadə olma ya da since when ile istifadə olma nə qədər müddətdir ki sualın vermək mümkün olsun. When sadəcə olaraq konkret zamanda, yəni keçmiş sadə zamanda istifadə olunur. When did you play football? For example, sən nə vaxt futbol oynamışsan? Bu keçmiş sadə zamandır. Heç vaxt when have you played football kimi ifadə etmək olmaz, yanlışdır. Deməli, həyatımızda hər hansı bir olayın, yaşadığımız təcrübələrin ya da nəyinsə neçə dəfə baş verdiyini vurğulamaq üçün indiki sadə zamandan istifadə olunur. Yəni, zamana aid olan testləri sadəcə zaman zərflərinin köməyi ilə tapmaq çətindir. Bəzən zaman zərfləri bizə kömək olmayacaq. Burada cümlələri tərcümə etmək lazımdır. Yaşadığımız
belə deyək, təcrübələr indiki bitmiş zamanda, present perfect tense-də belə deyək, vurğulanır və Azərbaycan dilində adətən ır, ir, ur, ür indiki zaman şəkilçisi ilə tərcümə edilir və once, twice, several, several times kimi zaman zərfləri ilə işlənir. Məsələn, buna aid bir nümunə desək, it's the first time I have driven a car. Bu birinci dəfədir ki, mən maşın sürürəm. Have you ever driven a car? Heç maşın sürmüsənmi? I have driven a car two times in my whole life, for example. Mən həyatım boyunca iki dəfə maşın sürmüşəm. Bu tip cümlələrdə, yəni yaşadığımız təcrübələr ya da nəyi neçə dəfə etdiyimizi göstərmək üçün zaman zərfləri istifadə eləməyimizə ehtiyac yoxdur. Bu tip cümlələrdə də əgər boşluq varsa ya da zamana aid suallar soruşulubsa, biz bu cümlələrdə indiki bitmiş zamanda vururuq. İndiki bitmiş zamanda göstəririk. İndiki bitmiş zamana aid bir neçə testimizə də həll edək, bir neçə testimizə də baxaq. Choose the correct tense form. You in this office since last year. Dedik ki, əgər cümlədə since varsa, bu cümlə indiki bitmiş zamanda olmalıdır. Deməli, A variantında bitmiş zaman göstəricisi yoxdur. B-də, C-də, D-də də yoxdur. Sadəcə bitmiş zaman cümlə quruluşunda have, has əhəmiyyətlidir. Have you worked in this office since last year? Deməli, ikinci sualımız, no news from Sam since his departure. Burada da since gördüksə zaman zərfi olaraq cümlədə belə deyək, have ya da ki has axtarmaq lazımdır kömək fiil kimi, çünki bitmiş zamanın göstəricisi odur. Və o da sadəcə D variantında var. No news has been heard from Sam since his departure. Dəyərli izləyicilərimiz, sevgili abituriyentlər, biz indiki bitmiş zamanda present perfect tense zamanın belə deyək, yekunlaşdırdıq və indi isə yeni zaman dilimi olan və past continuous, keçmiş davam edici zaman diliminə, zaman mövzusuna başlayırıq. Deməli, keçmiş davam edici zaman və past continuous tense necə düzəlir? Mübtəda, daha sonra isə to be-nin keçmiş zaman forması, yəni was, were və fail ing ilə olmalıdır. Cümlə quruluşu bu şəkildədir. İndiki davam edici zamanda am, is, are və fail-in ing-li forması, keçmiş davam edici zamanda isə was, were, fail-in ing-li forması cümlə quruluşuna sahibdir. Keçmişdə dəqiq vaxtda və ya müəyyən vaxt müddətində davam edən hərəkətləri göstərmək üçün işlədilir. Yəni, keçmiş davam edici zaman, keçmişdə hər hansı bir zaman, hər hansı bir belə deyək, anda baş vermiş bir hərəkəti göstərmək üçün istifadə olunur. Keçmiş davam edici zamanın işlənməsi üçün ümumiyyətlə testlər mürəkkəb cümlələrdə qarşımıza çıxacaq və keçmiş davam edici zaman ümumiyyətlə uzlaşır keçmiş sadə zamanla və onu qrafik üzərində göstərsək daha belə deyək, aydın olacaq. Deməli, həmişə olduğu kimi zaman oxumuzu çəkirik. Future, now, indi və bizə maraqlıdır indidən daha əvvəl baş vermiş proseslər. Yəni, keçmiş davam edici zamanı izah edərkən bizə maraqlı olan nöqtə, yəni işin məntiqi necədir, onu tapmaq lazımdır. Dedik ki, ümumiyyətlə, keçmiş davam edici zamanın olduğu belə deyək, testlərdə iki mürəkkəb cümlə olur. Yəni, bir tərəf keçmiş sadə zaman, bir tərəf keçmiş davam edici zamanda olur. Bir nümunə cümlə yazsaq əgər, I saw him, mən onu gördüm. While
I was going to school. Burada iki proses var. Ümumiyyətlə, keçmiş davam edici zamanın məntiqi nədir? Keçmiş davam edici zaman baş verən hər hansı bir hərəkəti belə deyək, üst-üstə düşür digər hərəkətlə və bu hərəkətlərdən biri digərini bölür. Ya da biri qısa, digər isə uzun bir proses olmalıdır. Məsələn, mən keçmişdə, yəni dünən saat 10:00-da yola çıxmışam. Məktəbə getmək üçün və 11:00-da mən məktəbə çatmışam. Yəni bu prosesin hamısı mənim məktəbə getdiyim vaxt keçmişdə baş verdiyi üçün biz onu was-la ifadə edirik. Yəni to be-nin keçmiş forması ilə was going, ing isə davam edici olmağını göstərir. Və getdiyim vaxtda, yəni bu prosesin baş verdiyi anda, o prosesin ortasında mən dostumu görmüşəm. Yəni mən məktəbə saat 10-da başlamışam getməyə, saat 11-də çatmışam. Məsələn 10:30-da deyək ki, 11-in yarısında mən dostumu yolda görmüşəm. Yəni mənim məktəbə getmə prosesimi dostumu yolda görməyim və onunla görüşməyim kəsir, pozur. Ya da ki davam edən bir prosesi ikinci bir proses bölür. Bu şəkildə başa düşməsiniz belə, başqa cür necə anlamaq olar bunu? Mən saat 10-da başlamışam və 11-də məktəbə çatmışam. Bu proseslərin hər ikisi keçmişdə baş verib. Mən dostumu görəndə hələ də məktəbə getməyə davam edirmişəm. Yəni mən dünən dostumla görüşdüyüm vaxt məktəbə getməyə davam edirdim. Ona görə də keçmişdə olduğu üçün keçmiş və ikinci bir proses digər uzun olanı böldüyü üçün isə davam edici olmalıdır. Dəyərli izləyicilərimiz, bu dərsimizdə biz the present perfect tense, indiki bitmiş zaman mövzusunu yekunlaşdırdıq və the past continuous, yəni keçmiş davam edici zaman mövzusuna başladıq. Gələn dərsimizdə də bu mövzunu davam edəcəyik. Əziz şagirdlər, dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk STEAM liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.